Bismillahirrahmanirrahim. Hər kəs salam əzizləyicilər, xoş gördük. Məhərrəm ayındayıq və istəyirəm bugün bir hadisə haqqında danışım. Lakin şeir nəzmində, xanım Zeynəb haqqındadır. Bilirsiniz ki, Kərbəladan sonra, İmam Hüseyn şəhid olduqdan sonra, qadınları və həmçinin İmam Səccad əleyhissalamı əsir alırlar, onları şəhər bə şəhər gəzdirirlər və gətirirlər Yezidin sarayına, xaraba qalmış sarayına. Əsirləri götürüb Küfəyə gətirirlər. Küfəyə gəlib çatdıqda, Küfə cəmaatı bu əsri görüb gəlirlər sədəqə verməyə. Biri yemək gətirir əsrə, biri xurma gətirir, biri başqa bir şey gətirir. Əsir olduqlarına görə bunları sədəqə gətirirlər. Orada bir xanım var, Ümmü Həbibə adlı bir xanımdır. Ümmü Həbibə əslində xanım Zeynəbin xidmətçisi olub. Əvvəldə xidmətçisi idi. Sonra xanım Zeynəb Kərbəlada iştirak edir və Küfəyə qayıdanda Ümmü Həbibə xanım Zeynəbi görür, amma tanımır. Tanımır ki, bu xanım Zeynəbdir. Yəni, görün Kərbəla hadisəsində xanım Zeynəb hansı halda idi, qayıdanda onu tanımadılar. Xanım Zeynəb Ümmü Həbibəni görəndə isə onu tanıyır. Ümmü Həbibə evindən xurma gətirir ki, sədəqə versin. Əsirlərə sədəqə versin. Qızlara təklif edir bu xurmanı, qızlar başını aşağı salır. Sədəqəni götürmürlər. Ümmü Həbibə deyir, sizin böyüyünüz kimdir burada? Cavab verirlər ki, bizim böyüyümüz xanım Zeynəbi göstərərək deyirlər ki, bax, odur. Ümmü Həbibə gedir, yaxınlaşır xanım Zeynəbin yanına və neçə il üzərindən keçib tanımır onu. Dediyim kimi, amma xanım Zeynəb onu tanıyır. Xanım Zeynəb Ümmü Həbibəni uzaqdan tanıyır, Ümmü Həbibə xanım Zeynəbin yanına gəlib deyir. Deyir, əsir, sən kimsən? Hansı şəhərdənsən? Xanım Zeynəb deyir, mən Mədinəliyəm. Ümmü Həbibə, Mədinəliyəm mən. Deyir, hansı Mədinə? Xanım Zeynəb cavab verir ki, Peyğəmbərin Mədinəsi deyir, orada mənim ağam Əlinin evi var idi. Ağam Əlinin evi var idi, tanıyırsan oranı? Xanım Zeynəb başını salır aşağı və deyir, Ümmü Həbibə, kimə sədəqə gətirmirsən? Həl əta əhlinə aləmdə yaraşmaz sədəqə, üzüyün verdin namaz üstə atan müstəhəqə. Yəni, demək istəyirsən, kimə sədəqə gətirirsən? O kişi mənim atamdır, əli mənim atamdır, niyə də tanımayım onu? Ümmü Həbibə deyir ki, əsir o üzüyü bəxş eləyən atan olsa sənin, bilirsən nə edərəm? Eşqimin parəsini aləmə mən bildirirəm. Sənə Zeynəb desələr, mən özümü öldürürəm. Sən Zeynəbsən, sən Əlinin qızısan. Əsir, sən mən deyən Zeynəb deyilsən. Bəli, mən səhv edirəm Zeynəb hara, Küfə hara. Var kimin qüdrəti aya, onu Şama apara. Əsir, yetdi qardaşı olanda dolanar başda qara. Əsir, sən mən deyən Zeynəb deyilsən. Mən deyən Zeynəbin iclalına nöqsan yetməz. Sən Zeynəb ola bilməzsən. O Əlinin qızıdır. Taxtı rəvansız getməz. Mən deyən Zeynəb hara? Mən deyən Zeynəb hara getsə havadarı olar. Əli Əkbər kimi yollarda pərəstarı olar. Hanı Əli Əkbər? Mən deyən Zeynəb o Zeynəbdir ki, onu hələqəyə alarlar, yəni onu ətrafına dolananlar, başına dolananlar. Sən o Zeynəb deyilsən, o Zeynəb ola bilməzsən, amma indi sən təksən, əsir kimi gəlmirsən, sənin geyimin bu deyil, mən tanıdığım Zeynəb o deyil. Əli Əkbər kimi yollarda pərəstarı olar, mən deyən Zeynəbin Əbbas cilovdarı olar. Sonra deyir, əsir, mən deyən Zeynəbin əvvəl Əbəlfəzli gəlir qabaqda. Əli Əkbər onun xidmətindədir. O xanım gəlsə əgəl məhfilinə gül səpilər. Damlardan nə sənin tək gül səpilər. Onu elə qarşılayarlar ki, Zeynəb
Həzrət Əlinin qızı Zeynəb o gələndə onun qarşısına gül səpərlər. Onu gözəl qarşılayarlar. Axı sən o deyilsən, səni ilə qarşılamadılar. Sən deyən Zeynəbəm, cavab verir xanım Zeynəb. Deyir, sən deyən Zeynəbəm, Ümmü Həbibə. Amma evimi yıxdı fələk. O nizə üstündə olan qardaşımın Hüseynin başıdır. Bacısı ölsün onun xuli salıb görnə hala. Zeynəbin həqqidir bundan da cavan tez qocala. Bəli, mən o Zeynəbəm. İmam Hüseynin qardaşım Hüseynin şəhadəti məni tez qocaltdı. Əli Əkbərin şəhadəti, qardaşım Əbəlfəzin şəhadəti məni tez qocaltdı. Fələk məni bu vəziyyətə gətirib saldı. Mən o deyən Zeynəbəm. Allah Taala xanım Zeynəbin ziyarətin və qiyamətdə şəfaətin bizlərə nəsib etsin. Allah dünya və axirət bizləri ondan ayrı salmasın.